İran zənginləşdirilmiş uran ehtiyatlarını 10 dəfə artırıb. Atom enerjisi üzrə beynəlxalq agentlik İrandakı mübahisəli obyektlərdən birini ziyarət edərək, respublikadakı zənginləşdirilmiş uran ehtiyatlarının razılaşdırılmış həcmdən 10 dəfə artıq olduğunu bildirib. Arxas xəbər portalı RIA Novosti-ya istinadla xəbər verir ki, bu barədə Reuters məlumat yayib. AİBAAN-ın hesabatına görə, İranın zənginləşdirilmiş uran ehtiyatları 534 kq artaraq 21054 kq-a çatıb ki, bu 2015-ci ildə razılaşdığımız həcmdən 10 qat çoxdur. Müfəttişlərin sentyabr ayında İranın ikinci ərazisini ziyarət edəcəyi qeyd olunur. Tehran və AİBAAN-ın birgə bəyanatında bildirilib ki, intensiv iki tərəfli müzakirələrin ardından tərəflər bu mövzuda xoş niyyət ruhunda bir razılığa gəliblər. Qeyd edək ki, Aybanın baş direktoru Rafael Grossi bazar ertəsi Tehranə ilk səfərinə gəlib və burada vitse prezident İranın atom enerjisi təşkilatının rəhbərləri Əli Əkbər Salehi həmçinin Məhəmməd Cavad Zəriflə görüşlər keçirilib.